İşğaldan azad olunmuş ərazilərə qoyunçuluq və arıçılıq təsərrüfatlarının köçürülməsi davam edir. Kərbəzər rayonunda heyvandarlığın inkişafı üçün böyük potensial mövcuddur. Yaylaqlarda son dərəcə zəngin bitki örtüyü və yem ehtiyatı var. İşğaldan əvvəlki dövrdə bu yaylaqlar Azərbaycanın müxtəlif bölgələrində fəaliyyət göstərən təsərrüfatların əsas köç yeri olub. 30-dan çox rayonun təsərrüfatları mövsüm ərzində Kərbəzərin Sarıyer, Söyütlü, Qoçdaş yataqlarına köç edib. Torpaqlarımız işğaldan azad edildikdən sonra artıq ikinci ildir ki, qoyunçuluq təsərrüfatlarının Kərbəzər yaylaqlarına köçü təşkil olunur. Aqrar Xidmətlər Agentliyinin əməkdaşları Kəlbəzər və Laçın rayonlarına köçürülmüş qoyunçuluq təsərrüfatlarında monitorinqlər keçirir. Monitorinqlərin keçirilməsində məqsəd yaylaqlardakı sürülərin ümumi vəziyyətinə baxış keçirmək və müalicəyə ehtiyacı olan heyvanlara yerində baytarlıq yardımı göstərməkdir. Baytar həkimlər qrupunun iştirakı ilə ilk monitorinq Kəlbəzər rayonunun Sarıyer yaylağında keçirilib. Azad olunmuş ərazilərə köçlə əlaqədar təsdiqlənmiş reqlamentə əsasən yaylaqlara gedəcək sürülərdə heyvan xəstəliklərinin profilaktikası ilə qədər müvafiq preventiv tədbirlər həyata keçirilib. Xüsusi təhlükəli xəstəliklərə qarşı peyvəndləndikdən sonra heyvanların köçünə icazə verilib. Bizim xırda və iri buynuzlu heyvanların deməli Kəlbəcər yaylaqlarına, Sarıyer yaylaqlarına köçü davam etdirilir. Baytarlıq tədbirindən deməli heyvanlar bütün baytarlıq tədbirlərinin həyata keçirilib, müvafiq qaydada peyvəndləmə işləri həyata keçirilib. Deməli heyvanlar arasında artıq preventiv tədbirlər demək olar ki, başa çatdırılıb. Xüsusi təhlükəli xəstəliklərə qarşı peyvənd vasitələri vurulduqdan sonra şu heyvanların köçü həyata keçirilib. Bundan əlavə heyvanlar köçməmişdən əlavə o deməli onlar yuyulma vannasından keçirilir ki, heyvanların üzərində hər hansı qan parazitar xəstəliklərinin əraziyə daşınmasının qarşısı alınsın və deməli xüsusi təhlükəli xəstəliklərdən də bütün deməli qara yara, dabaq və digər xəstəliklərə qarşı müvafiq qaydada vaksinasiya işləri həyata keçirilmişdir. Qeyd edək ki, ötən il pilot layihə çərçivəsində ilk dəfə Kəlbəzər yaylaqlarına 10.000 başa yaxın xırda və iri buynuzlu heyvanın köçürülməsi təmin edilmişdi. Bu il isə yaylaqlara çıxarılan heyvanların sayı ötən illə müqayisədə ən azı 30 dəfə artıqdır. Kənd Təsərrüfatı Nazirliyinin şöbə müdiri Vüqar Hüseynov deyir ki, bu il azad olunmuş bütün ərazilərdən olan fermerlərə öz qoyunçuluq təsərrüfatlarını Kəlbəzər və Laçın yaylaqlarına aparmağa icazə verilib. Köçlə bağlı aprel ayının əvvəllərindən start verilən prosesi uğurlu şəkildə nəticələndirdiyimizi düşünürük və artıq Kəlbəzər və Laçın yaylaqlarına bugünə olan məlumata görə 300 mindən çox xırda buynuzlu heyvanın çıxarılması təmin edilmişdir və portalda qeydiyyatdan keçmiş və reqlamenta uyğun olaraq sayda xırda buynuzlu heyvana sahib olan təsərrüfat sahiblərinə Kəlbəzər və Laçın yaylaqlarında öz təsərrüfatlarını yerləşdirmək üçün müvafiq icazələr verilmişdir. Əvvəlki illərdən fərqli olaraq bu il təkcə qeyd etdiyim Kəlbəzər və Laçın yaylaqlarından istifadəyə yalnız bu rayonların fermerləri deyil, ümumiyyətlə azad olmuş ərazilərin bütün rayonlarından olan fermerlərin öz təsərrüfatlarının köçürülməsi üçün şərait yaradılmışdır. Qeyd edək ki, hazırda Kəlbəzər və Laçın rayonlarına qoyunçuluq və arıçılıq təsərrüfatlarının köçü davam edir.